Şəmkirdə küləkli hava şəraiti səbəbindən bəzi ərazilərdə elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Axşam saatlarından başlayaraq Qərb bölgəsində güclü külək və yağıntılı hava şəraiti müşahidə olunur. Güclü külək səbəbindən Şəmkir şəhərinin bəzi küçə və prospektlərində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Qeyd edək ki, Daşkəsən, Gədəbəy, Göygöl, Şəmkir rayonlarında həmçinin Gəncə şəhərində küləkli və yağıntılı hava şəraiti davam edir. Cəllabad rayonunda əkin sahəsində traktorlaşıb. Hadisə rayonun Məmmədrizal kəndində əkin sahəsində baş verib. Belə ki, əkin sahəsində iş görülərkən kənd sakini 1978-ci il təvəllüdlü Qabil Qasımovun idarə etdiyi traktor aşıb. Nəticədə o müxtəlif bədən xəsarətləri alıb. Yaralı rayon xəstəxanasına aparılıb. Fakla bağlı araşdırma aparılır.